Birinci xanım Mehriban Əliyeva və Türkiyənin birinci xanımı Əminə Ərdoğan Bakıda dünya mədəni irsi abidələrindən sayılan İçəri şəhərdə olub. Qonağa dünya əhəmiyyətli tarixi memarlıq abidəsi olan Qız Qalasının tarixi, UNESCO-nun dünya irsi siyahısına daxil edilən İçəri şəhər dövlət tarix memarlıq qoruğu. Burada aparılan təmir bərpa və abadlıq işləri barədə məlumat verilib. İçəri şəhərdə qədim tarixi mədəni abidələrdən biri olan Hacı Bani Hamamı və ənənəvi İncəsənət Mərkəzi ilə tanışdıqdan sonra qonaqlara xatirə hədiyyələri təqdim edilib.